Prezident Volodymyr Zelenski Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden'in Ukrayna səfərinin baş tutacağına inanır. Yeni Avaz.com haber verir ki, Zelenski bunu CNN telekanalına müsahibəsində jurnalistin Biden'in Kiev'e ehtimal edilən səfəriyle bağlı sualını cevablandırarken deyib. Dövlət başçısı qeyd edib ki, o, Amerikalı həmkarının qərarının Ukraynadakı təhlükəsizlik şəraitindən asılı olduğunu başa düşür. Onun gəlişi təhlükəsizlik şəraitindən asılıdır. Lakin mən hesab edirəm ki, o, ABŞ-ın lideridir və buna görə də hər şeyi öz gözləri ilə görmək üçün buraya gəlməlidir, Zelenski vurğulayıb.